Hərbçilərimizin, müharibə iştirakçılarının, şəhid ailələrinin və qazilərin sosial rifah halının yaxşılaşdırılması üçün Prezidentin fərmanı, dövlətin bu sahədə gördüyü işlər bundan sonra da davam edəcək. İndiyənə kimi görülən işlər və bundan sonra da atılacaq addımlar onu göstərir ki, hərbi qulluqçulara diqqət hər zaman əsas vəzifələrdəndir. Müavinətlərin də son büdcədə müəyyən məbləğinin artırılması və Prezidentin bu məsələ ilə bağlı xüsusi bir addımlar atması da onu göstərir ki, bu tarixi qələbənin nəticələri bütövlükdə Azərbaycan dövlətinin güclənməsinə, onun ayaqda durmasına böyük bir töhfə veribdir. Və bu kateqoriyadan olan insanların da ailələrinə, ailə üzvlərinə, müxtəlif onların bank hesablarının, kreditlərinin bağlanmasına, onların müəyyən borçlarının silinməsinə və eyni zamanda da onlarla bağlı ali məktəblərdə oxuyan övladlarının təhsil haqqının ödənilməsinə və bölgələrdə onların ailələrinin mənzil şəraitinin yaxşılaşdırılması da, şəhid ailələrinə evlərin verilməsi, qazilərə maşınların verilməsi, hamısı onu göstərir ki, bu istiqamətdə davamlı addımlar olacaqdır və xüsusilə də son müavinətlərin artırılması göstərdi ki, ölkədə məhz sosial yönümlü siyasətdə prioritet məsələ olaraq şəhid ailələri, qazilər götürülür və onlara hər tərəfli dəstək vermək dövlətin ümumdə vəzifəsi olaraq görülür və onların buna haqqı çatır, çünki onlar bu torpağın azad olunmasına, başımızın dik gəzmək üçün qalxmasına şərait yaratdılar. Dövlət də bunu görür, bilir və dövlət bunu dəyərləndirir və bundan sonra da onların sosial qayğılarını, ailələrinin problemlərini həll etmək üçün dövlət həmişə diqqətini əsirgəməyəcək. Hərbçilərimizin, müharibə iştirakçılarının, şəhid ailələrinin və qazilərin sosial rifahının yaxşılaşdırılması dövlətin iqtisadi imkanlarının geniş olması ilə də bağlıdır. Çünki məhz bu imkanlar maliyyə bazası yaradır. Son illər ərzində Azərbaycanda həyata keçirilən müstəqil sosial-iqtisadi siyasət faktiki olaraq ilk növbədə ölkəmizin milli maraqlarına əsaslanmışdır. Milli maraqların müdafiəsi Azərbaycanın sosial-iqtisadi siyasətinin prioritetini təşkil etmişdir. Və nəticədə biz görürük ki, Azərbaycan həm sosial, həm iqtisadi nöqteyi nəzərdən çox ciddi qərarların qəbul edilməsi üçün müvafiq resurs bazasına malikdir. Bütün bunlar onu deməyə əsas verir ki, dünya iqtisadiyyatında yaranmış çox mürəkkəb vəziyyətə baxmayaraq, Azərbaycan dövləti öz vətəndaşının yanındadır və bütün xarici iqtisadi şoklara və təsirlərə baxmayaraq, ölkədə nəzərdə tutulan bütün sosial layihələr icra olunmaqdadır. Şübhəsiz ki, bu ölkəmizin iqtisadi potensialını inkişaf etdirməklə yanaşı, həm də ölkəmizin bütövlükdə rəqabət qabiliyyətini yüksəldir. Çünki bugün dünya iqtisadiyyatında məhz sosial siyasətin prioritet kimi nəzərdə tutulduğu ölkələr çox ciddi şəkildə öndə getməkdədir və Azərbaycanın bu istiqamətdə, yəni sosial müdafiə istiqamətində həyata keçirdiyi effektiv siyasət düşünürəm ki, ölkəmizin bütövlükdə rəqabət qabiliyyətinin xeyli dərəcədə yüksəldilməsinə şərait yaratmalıdır.